Azərbaycan şəxsiyyətinə salam. Müharibələrin, ümumiyyətlə istənilən hadisələrin tarixinə nəzər salanda bəlli olur ki, bu hadisələr və müharibələrlə bağlı liderin adı mütləq çəkilir və istənilən halda qalibiyyət məhz liderə məxsus olur. Səbəb çox sadədir. Məhz həmin o lider xüsusiyyətləri burada öz rolunu oynayır və bunun müqabilində insanlar, onun ətrafında olanlar, ümumiyyətlə cəmiyyət məhz liderin dediklərini həyata keçirtməklə həqiqətən də qalibiyyətin sahibi olur. Qarabağ müharibəsi. Biz qalib gəldik və məhz Ali Baş Komandanın liderliyi xüsusiyyətləri burada danılmazdır. Bəlli məsələdir ki, həmin o dəmir yumruq bizə o qalibiyyətdə qalibiyyəti qazanmağa tam imkan verdi. Müəyyən məqamlar var və bu məqamlarla da bağlı mən real intervyuda Azərbaycan Respublikası Müharibə, Əmək və Silahlı Qüvvələr Veteranlar Təşkilatının sədri müavini polkovnik Cəlil Xəlilovla danışmaq istəyirəm və Cəlil müəllimə təbii ki, bu məqamların hamısını istər hərbi nöqteyi nəzərdən, istər strategiya baxımından, xarici diplomatiya fərq eləməz. Bütün bu məqamların hamısına toxuna bilərik. Cəlil müəllim, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Mən hər dəfə qonaqlar, ələ xüsusda hərbçilər gələndə onları hər dəfə qalibiyyətlə təbrik edirəm. Sağ olun. Təbrik. Təşəkkür edirəm. Və məhz bizim Qarabağ savaşında Ali Baş Komandanın dəmir yumruğu. Belə baxanda düzdür, bu termini biz sonralar Ali Baş Komandanın çıxışında eşitməyə başladıq. Amma sonra bəlli oldu ki, bu dəmir yumruq nə deməkdir? Nə deməkdir? Həqiqətən də bu dəmir yumruq bizi üçün bu il ərzində götürək nə demək idi? Təbii bu, biz Ali Baş Komandanın fəaliyyətinə həmi dövlət başçısı kimi, həmi bir sərkərdə kimi, həmi bir diplomat kimi, həmi öz millətini, xalqını sevən bir insan kimi bir neçə parametrdən baxsaq, görər ki, həqiqətən İlham Əliyev Heydər Əliyev Akademiyasını qurtarmış bir şəxsdir. Və bu günləri dünyanın aparıcı ölkələri ilə, dünyanın aparıcı təşkilatları ilə, Azərbaycan həqiqətlərini faktlara, ədalətə söykənən faktlarla dünyaya sübut etdi və bir sərkərdə kimi də öz rolunu bu qələbədə göstərdi. Azərbaycan ordusuna rəhbərlik etdi. Göstərişlər verdi, tapşırıqlar verdi və o tapşırıqların icrasını təmin etdi və bu onu göstərdi ki, Azərbaycan dövlətinin idarə etmə mexanizmi çox etibarlı əldədir. Çünki İlham Əliyev böyük məktəb keçmiş bir insandır. Bilirsiniz ki, Sovetlər dövründə Moskvada akademiyanı qurtarmaq, diplomatlara dərs demək, diplomatlar hazırlamaq elə belə asan məsələ deyildi. Bir neçə xarici dilə yiyələnmək, xarici dili bilmək, öyrənmək və bugün də o xarici dövlətlərlə o dildə danışmaq, o dildə onlara izahatlar vermək, onlara necə deyim, Azərbaycan həqiqətlərini çatdırmaq və Ermənistanın 30 ildə apardığı Azərbaycana qarşı təxribat, yalan məlumatları alt-üst etmək asan məsələ deyildi. Bunu həmi cəbhədə sübut etdi, cəbhədə onların qurduqları o istehkamları darmadağın etdilər 44 gün müddətində. Bu Azərbaycan tarixinə qızıl hərflərlə yazılası bir tarixdir, yazılacaq bu və çox bu günləri xarici dövlətlər, diplomatlar, dövlət başçıları, hərbi ekspertlər, siyasi ekspertlər bu məsələyə qiymət verirlər. Və Azərbaycan Respublikasının prezidentinin, Ali Baş Komandanının rolunu danılmaz onlar qəbul edirlər, rolunu qəbul edirlər. Bu məsələlərdə həqiqətə, ədalətə söykənən faktlarla, həm jurnalistlərlə, həm dövlət başçılarla apardığı söhbətləri yada salanda, onları təkrar-təkrar mən bəzən onlara qulaq asıram, doğrudan da görürsən ki, fəxr ediləsi bizim böyük bir sərkərdəmiz var, böyük bir Ali Baş Komandanımız var, böyük bir prezidentimiz var. Hansı ki, dünyanın aparıcı siyasi liderlərindən danışıq aparmaq qabiliyyətinə, bacarığına malikdir. Azərbaycan həqiqətlərini müdafiə etmək bacarığına, qabiliyyətinə malikdir. O cümlədən ordu da onun rolunu götürsək, son bir
neçə ildə görürsünüz ki, orduda neler baş verdi, nə dəyişikliklər oldu. Ordu hazırlandı müharibəyə. Ordunu hazırlamaq üçün siz bilirsiniz ki, ordunun təminatına xüsus fikir vermək lazımdır. Ordu kadrlarının hazırlanmasına, onların oxumasına, akademiya qurtarmasına, təminat məsələlərinə, sosial məsələlərin həllinə, bunların hamısını hər tərəfli götürəndə görürdün ki, Azərbaycan Respublikasının Ali Baş Komandanı hərbi hissələrdə olur. Əskərlərlə görüşür, zabitlərlə görüşür, onların problemləri ilə, onların təminatı ilə, o cümlədən dünyanın aparıcı ölkələrində istifadə olunan silah sursatla təminatını götürsək, Azərbaycan ordusu heç də bu günləri dünya ölkələrinin ordusundan geridə qalmırdı. Və müharibə bunu bir daha sübut etdi. Azərbaycan az itkilərlə qalib gəldi, qələbə qazandı. Bu götürsən qonşu dövlətlərin silah sursatı ilə, Azərbaycanın ordusunda olan silah sursatı və yaxud da ki, onun apardığı müharibə dövründə bir kəndi belə təkrar onlar düşmənə vermədilər. Axıra qədər qələbə ilə getdilər. Və məcbur etdilər ki, Ermənistan bu bəyanata qol çəksin, kapitulyasiya aktına qol çəksin, sülhə razılaşsın və Azərbaycanın ərazi bütövlüyünü tanısın və onu təmin edilməsində və oradan silahlı birləşmələrin çıxarılmasına razılıq versin. Və bunu da Ermənistan etdi. Biz buna görə Azərbaycana dəstək verən dövlətlərə də öz təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Amma burada danılmaz rol Ali Baş Komandanındır. Bizim sərkərdəmizin roludur. Onun xidmətləridir. Onun ətrafında Azərbaycan xalqı birləşməyi bacardı. Çünki xalq ona inanırdı. Xalq ona inanırdı ki, ordusunu təmin edib, ordusunu hazırlayıb bu müharibəyə. Dünya ölkələri ilə açıq-açıq söhbətlər edirdi. Onu xalq da bilirdi. Sıravi insanlar görürdü ki, Azərbaycan Respublikasının Ali Baş Komandanı hansı ölkələrlə, hansı danışıqlara gedir. Azərbaycan maraqlarını necə müdafiə edir. Necə argumentlə, faktla onlara izahatlar verir ki, Azərbaycan bu məsələlərdə haqlıdır. Və Ermənistana da bu 30 ildə etdiyi təklifləri hamısını bir daha xatırlatdı ki, biz sülh variantı təklif etmişik, amma ərazilər tərk olunmalıdır. İşğaldan azad olunmalıdır. Silahlı birləşmələr könüllü Azərbaycan ərazilərini tərk etməlidirlər. Və provokasiyalara Ermənistan getdi, Azərbaycan ərazilərində terror aktları törətdilər, sülhdə yaşayan şəraitdə yaşayan insanları qətlə yetirdilər və Azərbaycan Ali Baş Komandanı, Azərbaycan əskəri məcburiyyət qarşısında qalıb öz torpaqlarını işğaldan azad etmək üçün bu qələbiyə getdi və qələbiyə nail oldu. Çünki Azərbaycan əskərinin gücü də Ali Baş Komandanın ruh verdiyi bir gücüydü. Yəni, Azərbaycan xalqı kimi hər bir Azərbaycan əskəri də, hər bir Azərbaycan generalı da Ali Baş Komandanına inanırdı. Onun tapşırıq göstərişlərini necə deyim, müzakirəsiz yerinə yetirirdilər. Və bunu təkcə ordu yox, elə dövlət orqanları özü də. Siz görürsünüz, ordu ilə bərabər dövlət orqanları da müharibə vəziyyətində çalışdılar. Bütün icra strukturları, bütün hüquq mühafizə orqanları, bütün demək olar ki, sıravi insanlar əlindən gələni edirdilər ki, müharibədə Azərbaycan əskəri qalibiyyət qazansın. Və buna da nail olduq. Bugünləri biz sevinirik. Sevinirik ki, bizim belə bir Ali Baş Komandanımız var, belə bir diplomatımız var, belə bir dövlət başçımız var. Və bu dövlət başçısını adı tarixə düşdü və tarixdə qızıl hərflərlə bu yazılacaq. Çünki 30 il nail ola bilmədiyimiz bir qələbəni Azərbaycan xalqına qazandırdı bu tez bir zamanda. Və bu, bir daha mən demək istəyirəm ki, bugünləri bəlkə də suallar verirlər, müzakirələr verirlər və məsələn də mənə sual verirlər ki, bəs Ali Baş Komandan hansı mükafatla mükafatlandırıla bilər? Mən deyərdim ki, bugünləri Azərbaycanın Ali Baş Komandanı ən ali fəxri ada layiqdir. Ən yüksək hərbi rütbəyə layiqdir. Amma bunu gərək parlamentimiz müzakirədə elə bir ad tapsınlar ki, elə bir ad qoysunlar ki, elə bir mükafat fikirləşsinlər ki, o bizim Ali Baş Komandanın bütün fəaliyyətini bu məsələlərdə əhatə edən bir layiqli ad olsun və tarixə düşən bir ad olsun.
Mənə nə maraqlıdır? Mən bir qayda olaraq belə məqamlara, sərkərdələrin həyatına, fəaliyyətinə, apardığı müharibələrə baxanda həmişə onların xüsusiyyətlərinə fikir verirəm. Ki, bu insanda hansı xüsusiyyətlər var ki, onun müqabilində bu şəxs sərkərdədir, bu şəxs şəksiz liderdir. Müharibə dövründə dəfələrlə əsgərlərin dilindən İlham Əliyev uğrunda cümləsini eşidirdim. Bəzən tankların üstünə belə yazmışlar çoxlar. Və bu artıq məndə belə bir təəssürat yadırdı ki, əsgər şəksiz olaraq öz sərkərdəsində liderinə inanır. Onun uğrunda hansısa addımı atır və məhz onun lideri İlham Əliyev olduğuna görə bu addımı atır. Bəli. Bax, bu maraqlıdır mənə. Bu maraqlıdır ki, biz prezidentimizin bir daha ciddiliyini gördük. Həmi xarici diplomatlarla danışığında, həmi Ermənistana göndərdiyi mesajlarda, həmi Ermənistanın Azərbaycana törətdiyi təxribat, terror aktlarına cavabında və bunu əskərlərimiz də, zabitlərimiz də görürdülər və onlara verilən komandalarda, göstərişlər də, tapşırıqlar da bir daha sərkərdənin nə qədər güclü olmasını, necə, nə qədər qələbiyə inamının olmasının göstəricisi olduğu və əskərimiz də, zabitimiz də və mülkü vətəndaşlarımız da Ali Baş Komandana inandılar və bu qələbənin qazanılmasında canlarının keçmələrinə hazır oldular. Düzdür, bir şəhidlər verdik, bu günləri onları xatırlayırıq, bu günləri onların ruhu şaddır ki, bu onların qanı yerdə qalmadı, Azərbaycan ordusu qələbə qazandı, Azərbaycan Ali Baş Komandanı qələbə qazandı. Təbii ki, əgər bir gəmini idarə edən yoxsa, onun sükan arxasında profesional oturmursa, ondan sonra onu idarə edə bilməz, onu aparıb haradasa təhlükə altına qoya bilər, ondan sonra müxtəlif qəzalar törədə bilər, problemlər yarada bilər, amma biz bu günləri Azərbaycanın idarə etmə sistemində onun sükan arxasında oturan liderə inanırıq, onun həmi sərkərdəlik bacalığına inanırıq, həmi diplomatik bacarığına inanırıq, həmi dövlət başçısı kimi biz ona inanırıq. Mən inanıram ki, Azərbaycan xalqı, Azərbaycan ordusu günü-gündən daha inkişaf eləyəcək, onun iqtisadiyyəti inkişaf eləyəcək, ərazi işğaldan azad olunan ərazilər cənnət məkanına çevriləcək, orada güclü iqtisadi imkanlar yaranacaq Azərbaycan insanların orada yaşaması üçün. Bu planlar var, artıq görürsünüz ki, elə ilk günlərdən azad olan ərazilərdə biz prezidentimizi gördük, əskərimizin yanında olmasını gördük, qazilərlə görüşlərini gördük, xəstələrlə görüşlərini gördük. Yəni biz bir daha inanırıq ki, o heç bir insana biganə deyil, onların əməyinə, zəhmətinə bu günləri qiymət verdi. Bir neçə gün öncə biz gördük ki, yüzlərlə bizim zabitlərimiz, əskərlərimiz ən ali rütbələrə layiq görürlər. Orden medallara layiq görürlər. Biz buna sevinirik. O, necə deyim, orden medal alanları, yüksək rütbə alanları bir daha təbrik edirik. Onlara bu şərəfli xidmətlərində bir daha uğurlar arzulayırıq. Arzulayırıq ki, bu sükanı bu cür saxlamaq lazımdır. İşğaldan azad olan torpaqlarını daha mükəmməl, daha sayıq qorumaq lazımdır ki, bir də ora düşmən ayağı dəyməsin və Azərbaycan əskərləri Azərbaycan sərhədini elə möhkəm qorusun ki, bir də belə bir problemlərlə Azərbaycan xalqı, Azərbaycan ordusu üzləşməsin. Bir məqamı mən istəyərdim analiz eləyək, söhbət nədən gedir? İlham Əliyev strategdir, bu bəlli məsələdir. İllərlə onun atdığı addımları bugün baxanda görürsən ki, orada müəyyən məqamlar var idi ki, bu strategiyanın tərkib hissələridir. Və eyni zamanda strateq olaraq o çox gözəl bilir ki, konkret olaraq işin sonunda mütləq qələbə qazanılmalıdır. Bəli. Bax, bu strategiyanın addımlarını necə dəyərləndirmək olar? Bir neçəsini mən sizə deyim. Siz bilirsiniz ki, mən bunun 93-cü ildən başlanmasını mən xatırlamaq istəyirəm. Ordunun əsas inkişaf mərhələsini. Və 94-cü ildə neft kontraktını mən bir daha yada salmaq istəyirəm ki, həmin neft kontraktının imzalanması, Azərbaycana sərmayələrin qoyulması, o cümlədən ümumili liderin dünyanın aparıcı dövlətlərini Azərbaycana cəlb etməsi, 21 ölkənin Azərbaycanda bu müqavilələrdə iştirakı, sərmayələrin qoyulması və Azərbaycan neftinin dünya bazarına çıxarılması Azərbaycana imkan verdi ki, Azərbaycan həm iqtisadi cəhətdən güclənməlidir, ordu cəhətdən güclənməlidir və o həmin dövr burada da bilirsiniz ki, müəyyən qədər fasiliyə
nail olundu, müharibədə dayandırıldı. Və bu fasilədən Azərbaycan dövləti çox yaxşı istifadə etdi. İlham Əliyev strateji addımlardan biri Hərbi Sənaye Nazirliyinin yaradılmasıydı. Azərbaycan artıq ən müasir texnikaları öz ərazisində istisal etməyə başladı. Və xarici dövlətlərlə münasibətlərin qurulması. Ondan sonra Azərbaycanda böyük simpoziyumların keçirilməsi, humanitar aktların keçirilməsi, dünyanın aparıcı ölkələrinə Azərbaycan həqiqətlərinin çatdırılması. Məsələn, qoşulmama hərəkatını götürsən, bu dövlətlərlə dövlətlərə başçılıq etmək, bu dövlətlərlə Azərbaycan həqiqətlərini bu dövlətlərin hər birinə çatdırmaq asan məsələ deyildi. İslam həmrəliyi ölkələri ilə münasibətlərin, Avropa ölkələri ilə münasibətlərin qurulmasında bu günləri Azərbaycana çox böyük kömək etdi. Və Azərbaycan prezidentini artıq onlar tanıyırlar. Və Azərbaycan prezidentinin söykəndiyi faktı onlar anlayırlar və Azərbaycana da çoxlu bunlar necə deyim, dayaq oldu, kömək oldu. Strateji addımlar bu sahədə iqtisadiyyatını götürsən, Azərbaycanın ordusunda müasir texnikanı götürsən, dünyanın ən aparıcı ölkələri ilə hərbi əlaqələr qura bildik biz. İsrail kimi, Amerika Birləşmiş Ştatlar kimi, Rusiya kimi, Belarusiya kimi ölkələrdən biz silah sursatları ən müasirlərini belə ala bildik və onların arxasında dayanan əskərlər, zabitlərə təhsil verildi. O təhsildə bu, yəni həm mənəvi tərəfdən, həm döyüş hazırlığı səviyyəsindən onlar beynəlxalq ölkələrdə, NATO ölkələri ilə birgə təlimlərdə iştirak edə bildilər. Bunlar hamısı Azərbaycan Respublikasının prezidentinin attığı strateji addımlar idi ki, bu gətirib qələbiyə çıxardı. Biz icazə verin, elə bir neçə gündən sonra Azərbaycan Ali Baş Komandanın ad günüdür. Biz ona bu şərəfli xidmətində bir daha uğurlar arzulayaq, onu təbrik eləyək, ona can sağlığı arzulayaq, min yaşa deyək. Mən minnətdaram sizə. Çox sağ olun, Zəli müəllim. Uğurlar. Çox sağ olun. Səfər Məmsa Robert Şəkli deyirdi ki, həqiqətlə yalanın mübarizəsində yalan qalib gəlir. Səbəb çox sadədir. Həqiqət yalnız həqiqətin çərçivəsində danışa bilir. Yalan isə istədiyini. Amma Ali Baş Komandanımız sübut elədi ki, yox, elə deyil. Əslinə qalsa, həqiqət həmişə qalib gəlir. Çünki həqiqət həmişə o dəmir yumruqdan olanda, onun qabağında heç bir yalan duruş gətirə bilməz. Ali Baş Komandan bunu sübut elədi. Salamat qalın. Əsas oldu.